Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. NATO son hadiseler fonunda Alyansın şərh cinahına əlavə quru qüvvələrini və hava hücumundan müdafiə sistemlerini yerləşdirəcək. Bu barədə Şimali Atlantika Alyansı bəyanatla çıxış edib. NATO Rusiyanı Ukraynada hərbi əməliyyatları dərhal dayandırmağa və qoşunlarını bu ölkədən çıxarmağa çağırıb.